3 yaşlı oğlan uşağı xəstəxanada ölüb. Hadisə səhər saatlarında Gəncə şəhər uşaq xəstəxanasında qeydə alınıb. Həkimlərin səylərinə baxmayaraq Şəmkir rayonundan gətirilən azyaşlının həyatını xilas etmək mümkün olmayıb. Məlumata görə 2 gündür ki, xəstə olan oğlan uşağı əvvəlcə valideynləri tərəfindən Şəmkir rayon mərkəzi xəstəxanasına, daha sonra isə Gəncə şəhər Birləşmiş Xəstəxanasının nəzdində uşaq xəstəxanasına çatdırılıb. Burada ona həkimlər tərəfindən zəruri tibbi yardım göstərilib. Xəstəxanaya saat 06:40 radələrində aparılan azyaşlı orada təxminən yarım saat yaşaya bilib. Xəstəyə ağciyar çatmamazlığı və dəqiqləşdirilməmiş sepsis diaqnozu təyin olunub və reanimasiya şöbəsində müalicə olunub. Lakin müalicə və müayinə və müalicələr baxmayaraq uşaq demək saat 22-ci ay 2026-cı il səhər saat 7 tamamda uşağa bioloji ölüm təyin olunub. Faktla bağlı araşdırma aparılır. Rasim Əziz, Fəruq Qafarov, Aytən Fehruz, Xəzər xəbər.